19-23 daşıma xidməti, tək biz xalça və divan yuma, Nurayza Collection və 9111 ekonom taksi təqdim edir. Bu nə ifaydı, bu nə gözəlliyidir, bu nə gecəyə bir start verdi. Əkbər, təşəkkür edirəm günlərin üçün. Çox sağ ol, mən şad oldum ki, yenə də səni gördüm. Biz maşallah tez-tez görüşürük. Bəli, bəli, Allah deyir, pis nəzərdən bəddən qorusun bizi. Allah xını xeyr eləsin, əsas odun. Tez-tez görüşməyinizin. Sən narahat olma, sən paxallıq eləmək, nə eləyəcək? İnşallah. Və buradan əlbəttə dəyərli izləyicilərimiz sizi salamlamaq istəyirik. Gecəmizə start verdi biz gözəl bir qrupumuzla Body Cube ilə bərabər. Və Body Cube-nin bədii rəhbər də bugün bizimlə bərabərdir, elə deyilmi? Təbii ki. Bu gecə sevgi etirafları ilə başladı. Bəli ki, vurkidəsiniz, deməli düzgün və doğru məkandasınız bu gecədə. Bizimlə sevgi etirafları edib və bir çox şeylər də öyrənəcəksiniz. Kanala heç bir yeri dəyişmirik. Və əlbəttə dərin təşəkkürümüzü bildirmək istəyirik. İlk öncə Body Cube-yə və bədii rəhbər Eldar İbadova və xüsusi təşəkkür də əlbəttə bizim gözəl ifaçımız Əkbər Əliyevə. Təşəkkürlər, çox sağ olun. Əkbər, buyur, sən də bizim dəyərli dostlarımızı təqdim elə. Bugün bizimlə kim olacaq? Hər dəfə
belə bir ansamblla çıxış edirəm hər yerdə, çünki onlar mənim üçün çox doğma insandılar. Peşəkarlar dəyişmə olmaz. Təbii ki, təbii ki, bu mənim ansamblımdır və fəxr edirəm ki, mənim yanımda belə bir komanda var. Hı. Amma bu komandanın bədi rəhbəri də var. Yəni qırmızı köynəli bir oğlan var. Bəli, qırmızı köynəli. İndi istərdim ki, özü Eldar təqdim eləsin bizim dostlarımızı. Biz də baxaq. Birdən salamlayıram hamınızı. Hamınıza gözəl gün arzulayıram. Dostlarımı təqdim etmək istəyirəm. Buyur. Deməli, saksofon alətində Elman Sadıqov. Bəlkə Elman nəsə ifa eləsin. Saksa, bəli, keçək ifalara. Bəli, bəli. Bravo. Sağ olun. Həmid. Skripka alətində Toğrul. Təbii ki, Eldar İbadov. Eldar. Badı Kübə ansamblı, Badı Kübə ansamblı, bravo! Çox sağ olun, dəyərli. Təşəkkür edirik sizə, dəyərli dostlarımız. Biz isə deyirəm, gecəmizə start verdik. Amma bu gün Həmid, sən bizə özəl geyinmisən, gəlmisən. Nə olub, qırmızılı, göylü? Bəli, çünki Kolizyonyada Nərgiz Ticaret Mərkəzinin 2-ci mərtəbəsində yerləşən Kolizyonyada artıq yay mövsümü başlayıb. Yeni kolleksiyalar gəlib, gördüyünüz kimi rəngbərəng, ən rahat, ən dəbli geyimləri oradan əldə edirik. Ən önəmlisi də odur ki, bütün gənclərin cibinə uyğun qiymətlər yalnız Kolizyonyada. Nərgiz Ticaret Mərkəzinin 2-ci mərtəbəsinə gedirsiniz, orada ayaqqabı, aksesuarlar, üst geyimləri hər bir şey var. Mən isə dərin təşəkkürümü bildirmək istəyirəm Kolizyonyadan elə yaxınlığında olan Jimmy Key mağazasına və buradan da dəyərli xanımlarımız sizə dəvət edirəm ki, geyimlərinizi elə Jimmy Key-dən tamamlayasınız. Çünki yaya çox gözəl rənglər gəlib, elə bu yayında rəngini Jimmy Key ilə tamamlayaq. Saçma vizajıma gəlincə isə əlbəttə həmişə olduğu kimi dəyərli dostlarım, min studiyaya təşəkkür edəcəm. Saçım üzərində nuru çıxan, vizajım üzərində isə Zeynəbim çalışdı. Hər iki xanıma dərin təşəkkür edirəm. Mən isə bugün heç bir yerə getməmişəm, çünki gecədir və tez tələsik özümü bura yetirdim. Sənə də geyimlərimə təşəkkür etmək gərəkdir, yoxsa öz şəxsi qarderoba? Yox, yox, təbii ki, özümə təşəkkür edirəm. Bugün təşəkkürlər çox olacaq, təbii ki. Gecəmiz çox mardı, lakin bu gecə nələr baş verəcək, onu biz anonsdan izləyəcəyik. Qısa bir anons ayrılırıq, sonra yenidən birlikdəyik. Deyim. I love you, baby. Bu gecə sevgi etirafları ilə başladı. Gənclərin sevimli mətbuat katibi. Biz ən bəxti gətirən nazirliklərdən biriyik. Əsrlərlə davam edən narazılıq. Bu gənclər heç bizə oxşamadı. İndiki gənclər hər şeyi birdən istəyirlər. Sıfırdan CEO-ya. Yəni sıfırdan baş icraçı direktora qədər gedəcək yol. Yəni girişimçilik, bax dilim də döndü. O nə deməkdir? Yəni girişimci birinin şirkəti olmaya bilər. Deyirəm ki, əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demeyin, biz sizin bütün yüklərinizi daşıyacaq, evinizdə təmizlik işləri aparacaq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacaq, fəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, firordu, sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək, bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə? Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda naviqasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 1920 böyük bir ilkə imza atdı. O reklama ehtiyacı yoxdur. O sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. 1920 bu nömrəni əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli.
deməli, necə deyirlər, yük sizdən, daşınması bizdən. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 1920 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılmasını belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə işçi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Gecəmizin tək ulduzu Ulduz 91-11-dir. Artıq mənim həyat tərzimdir. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə bax indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi Ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Dəyərli dostumuz Təkbis sizin üçün çalışır. Deyəcəksiniz ki, Təkbis kimdir, nə edir? O zaman böyük bir sevgilə deyəcəm ki, Təkbis sizin evinizin rahatlığını, təmizliyini və xüsusilə də evladlarınızın rahatlığı üçün nə var onu düşünür. Nə edir? Həmidə gəlsin. Təkbis xalça və divan yuma şirkəti sizin evinizin təmizliyinin qeydinə qalır. Bəli, eviniz antibakterial olmalıdır. Xalçalar gəlir, çırpılır, ən son texnologiyayla yuyulur, parfümlənir, evinizdə qoxular yayılır, gözəl qoxular. Hətta sizin divan kreslolarınız belə evinizdən kənara götürmədən elə evinizdə tam gözəl bir şəkildə yuyulur, təmizlənir, gözünüzün önündə elə sizə də təhvil verilir. Həmçində şəhid ailələrinə pulsuz xidmət göstərilir, Fira. Odur ki, xalçanız varsa bunu digər xalça yuma şirkətlərinə yox, Təkbizə etibar edin. Etibar edin ki, sizin sevginiz qədər sizi dəyər verən Təkbiz sizin üçün çalışsın. Dağlarda büklüm büklüm yolları, ay qız kişini niyə işlədirsən? O boyda tək biz xalça yuma şirkəti var. Zəng edə 012-409-1616-ya. Qoy gəlib apar qursunlar. İlin 365 günü Təkbiz xalça və divan yuma fabriki Bakı Xırdalan Sumqayıt sakinlərinin xidmətində. Xalça yuma ilə yanaşı yün yorğan döşəklərin yulması, müasir avadanlıqlarla xalçaların çırpılıb, yulub, paketlənib ünvana çatdırılması Təkbizdə. Əgər siz də evinizi özəl dekorla bəzəmək, hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Hələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə bir az bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşısında bir az lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin, mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. Biz nələr edəcəyik, nələrdən danışacaq az sonra, çünki sırada bizim Həmid kokteyl hazırlayır. Nə hazırlayırsan? Bəli, bugün Əkbər üçün xüsusi sərinləşdirici makito hazırlayacağım. Makito həqiqətən də çox xeyirlidir. Makito nəro necədir? Bir az detoks effekti var. Bizdə alkoqol yoxdur. Bizim bar masamızda yalnız və yalnız sağlam kokteyllər hazırlanır. Sizcə çiyələklə alkoqol gedər? Yax. Həyatı boyu gedə bilməz.
Həmid, sən onda kokteylini yarat, mən isə böyük məmniyyətlə istəyirəm bizim qonağımızı dəvət edim. Və bir arada bunu da vurğulayacağım ki, bizim qonağımız elə bir gözəl bir xanımdır ki, o qədər söhbətləri var ki, bu xanımla inanın 1-45 dəqiqəyə yox, biz saatlarla bir günə belə söhbətimizi sığdıra bilməliyik. Çünki bu günləri bizim qarşımızda Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri gözəl xanım Səmaya xanım Məmmədovadır. Böyük təşəkkür Badi Kübə qrupuna. İnsan heç istəmir, dayansınlar. İstəyirlər ki, ifa geçsin. Səma xanım, bizim bu gözəl ifa ilə sizi qarşılamamızı bəyəndiniz mi? Çox bəyəndim. Çox gözəl ifa eləyir musiqiçilərimiz. Əkbər mənim sizi salamlayıram. Hər kəsi salamlayıram. Gecəniz xeyir olsun. Gecə-gecə. Gəncləri salamlayıram. Səma xanım, biz sizi burada görməyimizə çox məmnunum. Mən ümumiyyətlə... Əhval necə ola bilər? İslam oyunlarının bütün medalları aldılar da. Necə ola bilər əhval? Bütün qızıl medallar bizdədir, maşallah. Yox, mən ümumiyyətlə gecələr işləməyi sevən bir insanam. Mən gecələr oyaq qalmağı sevən bir insanam. Hətta mən xatırlayıram ki, İngiltərədə təhsil aldığım ildə, magistraturanı oxuyanda, mən gecə qalırdım kitabxanada səhərə kimi. Mən onda beynim daha yaxşı işləyirdi. Səhərə kimi qalırdım və kitabxanadan dərsə gedirdim. Dərsdən gəlirdim. Əslində bu rejim olaraq çox pis bir rejimdir. Mən onu heç bir gəncə məsləhət görmürəm. Qeyri-adi bir rejim. Yuxu yox. Pis, doğrudan da pis rejimdir. Çünki səhhətə də mənfi təsir eləyir. İstəsən də istəməsən də beynin iş funksiyasına da mənfi təsir eləyir. Və oradan çıxırdım dərsə, dərsdən çıxırdım, gəlirdim evə yatırdım. Ondan sonra axşam saat 6-da, 7-də bir də gedirdim kitabxanaya səhərə kimi. Və bir dəfə özüm də hiss eləmədən 54 saat oyaq qalmışam. Hiss eləməmişəm. Yenisi rekordlar kitabına düşməmişsiniz? Yox, onu yoxlamamışam. Amma o da necə oldu? Bizim Azərbaycanlı uşaqlardan biri orada elə bir yerdə oxuyurduq. O tamam başqa fakültədə idi. Mən media və PR-da idim. O biznes hüququndaydı. Və birdən yaxınlaşdı mənə ki, Səma xanım, necəsiniz? Və mən ağzımı açmaq istədim, gördüm ağzımı aça bilmirəm. Belə hiss elədim ki, o qədər kompüterin qarşısında oturub işləmişəm ki, essay dövründə, imtihan dövründə ələxsus. Belə danışmaq istədim, hiss elədim ki, danışa bilmirəm. Bir də mənə qayıtdı ki, siz neçə saatdir yatmırsınız? Hiss elədim ki, artıq beyin funksiyasını itirib, həqiqətən... Dedi, mən dünən gələndə siz bu paltardaydınız, özü oturdu hesabladı. Geyimdən bildiyim ki, siz evə getməmişsiniz. Mən evə getməmişəm. Hiss eləmədən oturmuşam və beləcə 54 saat mən oyaq qalmışdım. Amma ondan sonra yata bilmədim, Bakıya gələndən sonra tamam yuxu rejimim bozuldu. Belə görünür ki, Səmaya xanım kitablara çox vurğundur, çox aşıqdır. Mən hər kitab ona görə də daxil oldu, ora unudur tamam vaxtı. Kitablar onun sevgisidir. Təbii ki, Səmaya xanım, azad jurnalist olmaq daha məsuliyyətlidir, yoxsa mətbuat katibi? Mən özümə jurnalist deməzdim, çünki jurnalist tamam başqa bir sahədir, mətbuat xidməti tamam başqa bir sahədir. Mən aparıcı kimi işləmişəm, jurnalist kimi işləmişəm, müəllif kimi işləmişəm televiziyada olan müddətdə. Bu, bilirsiniz, onlar tamam fərqli-fərqli sahələrdir. Azad jurnalist, özünüz də deyirsiniz, azad adamdır, istədiyi mövzunu götürür, araşdırır. Amma əgər biz araşdırmaçı jurnalistdən danışırıqsa da, yəni sadəcə olaraq copy-paste edən jurnalistdən danışmırıq da və yaxud da ki, biri mikrofonu uzadır, biri sual verir, digərləri isə o sualın cavabından istifadə edərək bir məqalə yazırlar. Onu qoyuruq bir kənara, biz danışırıqsa, əgər danışırıqsa, araşdırmaçı jurnalistdən onun öz məsuliyyəti var, onun öz tələbləri var. Mətbuat xidməti isə tamamilə başqa bir sahədir. Əgər dövlət qurumundan danışırıqsa da, yəni biznes sektordan, qeyri-hökumət təşkilatından yox. Bu artıq dövlətin hər hansı bir orqanında, mətbuat xidmətində çalışırsansa, sən artıq həmən qurumun simasısan. Bunun məsuliyyəti tamamilə bir başqadır. Çünki artıq 11-ci ilə qədəm qoyduq. Hələ birazdan tamam olacaq. Tamam olacaq. Tamam olacaq 10 il. Yəni tamamilə sənin dediyin hər hansı bir sözün məsuliyyəti bir başqadır. Çünki sən çıxıb hər hansı bir bəyanat verirsənsə, sən çıxıb hər hansı bir fikir bildirirsənsə, sən o qurumun adından danışırsan. Və bu qurum bir nəfərdən ibarət deyil, 5 nəfərdən ibarət deyil. Bu qurumun rəhbərliyindən tutmuş sıravi işçisinə qədər olan yüzlərlə insan var və sən bu qurumu təmsil edirsən. Demək ki, sənin dediyin o sözün kəsəri olmalıdır, dediyin sözün arxasında dayanmağı bacarmalısan
və əl-əxsus məsuliyyətini dərk eləməlisən. Yəni, mən deməzdim ki, bu daha çətindir və yaxud da bu daha çətindir. Hərəsinin özünə görə çəkisi, məsuliyyəti, marağı və böyüklüyü var. Deyirlər ki, milyon il əvvəl, eramızdan əvvəl belə bir daş tapılıb, daşın üzərində yazılıb ki, bu gənclər heç bizə oxşamadı. Sizcə bu uzun illər arasında olan bu mübarizədən sonra sizcə gənclərimiz indi kimə bənziyir? Ya fərqlidirlər? Bilirsiniz, mən istəyərdim hər gənc özünə bənzəsin. Hər bir gənc özünə bənzəsin. O, mən üzr istəyirəm bu ifadəmə görə, kiminsə ayaqqabısını geymək olar, amma onun yerişini yerimək mümkün deyil. İndiki gənclər sizin gəncliyə bənziyir? İndiki gənclər hər şeyi birdən istəyirlər. Səbirsizdirlər. Səbirsizdirlər, hər şeyi birdən istəyirlər. Amma hər şey birdən olanda maraqsız olur. Mənim üçün arzu bir yoldu. O yolu sən gedirsən. Arzu var uzun yoldu, arzu var qısa yoldu. Arzu var ki, o yolun daşı kəsəyi çoxdur. Arzu var, o yol hamardı. Yəni, sadəcə baxırsan bu yolu gedəndə, nə qədər bu yola hazırsan, nə qədər güclüsən, nə qədər təmkinlisən, nə qədər bu yolu doğrudan da getdiyin o sonda arzunun o həyata keçdiyi məqamı ürəkdən istəyirsən və bu yol əbəs yerə uzun və yaxud da qısa yol deyil də, bu yol səni öyrədir, həyat səni hazırlayır. Əgər mən institutda sadəcə yazdım, üzr istəyirəm, köçürtdüm, getdim, qəbul oldum, o tələbə heç vaxt o xoşbəxtanı yaşamayacaq. Amma o ki, oturur, kitabların üstündə işləyir, əziyyət çəkir, oxuyur, gecəsini gündüzünə qatır, o həyəcanla yatmır, gecələr o cavabın çıxdığı məqamı gözləyir, yemək yemir, arıqlayır, valideynlər onun üstündə əsir, o məqam ki, o adını orada görür, o sevincindən ağlayır, o məqamı heç vaxt unutmayacaq. Çünki bu onu yaşayıb, bu yola gəlib. Gənclərdən mən çox istəyərdim ki, kompüter gözəldir. Təbii ki, iPad gözəldir, bugünkü bu IT çox gözəldir. Amma bir məqam var, bir dəfə Fərhad Bədərbəylidən mən müsahibə alırdım, elə kitab oxumaqdan söz düşdü, dedi, o kitabın iyi var, o kitabın vərəqləri var, o ki, vərəqləyirsən, o kitabın özünə məxsus, bax, dediyiniz kimi qoxusu var, o kitabın o vərəqlərini vərəqləyəndə sən ki, o məqamı yaşamırsan, o kitabı oxu-oxu, o səhnələr ki, sənin gözünün qabağında canlanmır, sən ki, özünü o qəhrəmanların yanında hiss eləmirsən, demək ki, sən o kitabı oxumursan. Mənim aləmimdə heç vaxtı nə iPad, nə kompüter, nə bir kitabı əvəz eləyə bilməz. Mənə maraqlıdır, Səmayə xanım, Gənclər İdman Nazirliyi hansı yeni layihələri planlaşdırır? Yəni, həyata nələr keçəcək? Gənclər və İdman Nazirliyi, mən deyərdim ki, biz ən bəxti gətirən nazirliklərdən biriyik. Çünki biz həm gənclərdən işləyirik, həm idmançılardan işləyirik və bu sahələr heç vaxt dayanmır. Bütün ilə layihələr var. Maşallah, hə, gənclərdir. Bugün gənclərinin doğrudan da sürətini tutmaq çox çətindir. Bugünkü gənclər çox aktivdir, çox dinamikdir, çox yaradıcıdır və ideya baxımından da çox zəngindirlər. Elə bizə təqdim olunan layihələrdə də biz onu görürük. Bu il Formula 1 var. Birazdan iyun ayının 23-25-də Formula 1 olacaq. İnşallah. Bütün Formula 1-in heyətinə uğurlar arzulayırıq. Çünki mən Nigar xanım Arpa Darayı ilə danışanda deyirəm ki, Nigar xanım, İslam oyunları bitdi, yeri veririk sizə. Növbə sizindir. Sonra gəlir voleybol üzrə demək ki, Avropa çempionatı olacaq. Onun final mərhələsi Bakıda olacaq. Scoutlar hərəkatı, dünya scoutlar hərəkatının forumu Bakıda olacaq. Yəni, var, layihələr var. Gənclərdən bağlı təbii ki, mütləq şəkildə layihələrimiz var. Forumlar var, görüşlər var. Yəni, hər biri qüvvəsindədir. Və nə gözəl, mən də çox sevinirəm ki, biz də bu layihələrdə qoşulub iştirakçı ola bilər və eyni zamanda layihələri içdən deyir, çəkib tamaşaçılara təqdim edə bilərik. Hər zaman bizə xoşdur və biz buna ancaq sevinə bilərik. Bütün layihələrdə biz sizinlə birlikdəyik. Təşəkkürümüzü bildirik, gecə-gecə gəldiniz. Bizim könlümüzü xoş etdiniz, gəncləri maarifləndirdiniz. Bir daha xatırlatmaq istəyirəm ki, bugünkü qonağımız Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə xanım Məmmədovaydı. Səmayə xanım dediyin nüansları axtarsan da tapmayacaqsan. Bu insanın qəlbində daxilində olmalıdır. Amma bizim Nur hər hansı bir sənətinizi itirmişsinizsə onu tapmaqda sizi bu vəzifəni öz öhdəsinə götürür. Ona görə də bax bu əşyaları, şəxsiyyət vəsiqənizi, sənətinizi, sizə məxsus olan xüsusi bir əşyanı itirmişsinizsə o zaman bizim Nura müraciət edin ki Nur da hər kəsə axtaran tapar desin. Runway. Dive. Fame.
İtirdiyi əşyaları bizimlə tapmaq istəyənlər, ekran başına yaxın əyləşin. Çünki yenə də ənənəyə sadiq qalaraq sizin itirdiyiniz, bizim tapdığımız sənədləri təqdim edəcəm. Əvvəlcə sahibinə qovşan sənədlər haqda. Əsgərəm Məzahir, Azərbaycan Memarlıq və İnşaat Üniversitinin qarşısında itirmişəm. Sağ olsunlar, təşəkkür edirəm. Gətirib əziyyət çəkib qura verdilər. Mən Mehdiyev Qədir Bəhmanoğlu. Bu yaxında bu Xəzər TV-nin gəlmişdim verilişə, xoş edən verilişə. Elə burdan çıxanda, haradasa küçədə, orada, astanovkada, yəqin cibimdən düşübdü. Kim tapsa, Allah canı sağ eləsin, təşəkkür edirəm, Allah onunla razı olsun. Onun içində də vacibdən sənət var. Veteran vəsiqəsidir, pravadır, sonra şəxsiyyət vəsiqəsidir. Baxın, yəni yəqin ki, bütün sənətləriniz içindədir. Hamısı burdadır, yəni bu. Elə bu, Rusun onluğu da buradadır, ekskluziv saxlamışam. Əsas budur, va bu. Müharibə qanımız bahasını aldığımız üçün, vəsiqə, qalanları və heç. Sağ olsun, kim tapsa, Allah sizdən də razı olsun, onlardan da çox sağ olun. İndi sadalayacağım sənədlər də bizdədir və onlar öz sahiblərini gözləyir. Ağdam rayonu qeydiyyatlı Bayramova Şərəf İsmail qızına məxsus şəxsiyyət vəsiqəsi. Vəliyeva Arzu Vagif qızına məxsus şəxsiyyət vəsiqəsi. Yasama rayonunda qeydiyyatda olan Mikailov Rüfət Faiq oğluna məxsus şəxsiyyət vəsiqəsi. Xətai rayonu qeydiyyatlı Poladov Çingiz Mahmud oğluna məxsus şəxsiyyət vəsiqəsi. Ağdam rayonu qeydiyyatlı Həsənova Zöhrə Kəmran qızına məxsus şəxsiyyət vəsiqəsi. Füzuli rayonunda qeydiyyatda olan Məmmədov Samir Rıza oğluna məxsus şəxsiyyət vəsiqəsi. Yarməmmədov Qüdrət Yaşar oğluna məxsus hərbi bilet və Atilla Bəyaza məxsus pul kartını, eləcə də Davudov Şahid Fazil oğluna məxsus tələbə biletini də Xəzər TV 2x2 verilişindən təhvil ala bilərsiniz. İtirilən sənəd və əşyaları sizlərə təqdim edirəm. Bakıxanov qəsəbəsində Orucov Elçin Orucoğluna məxsus şəxsiyyət vəsiqəsi itib. Aprel ayının 24-ü Bakı şəhərində qeydiyyatda olan Sadıqov Zabit Tahiroğluna məxsus şəxsiyyət vəsiqəsi itib. 99CZ895 dövlət qeydiyyat nömrə nişanı itib. Tamella Orucovaya məxsus şəxsiyyət vəsiqəsi itib. Əhmədov Rivaz Mahmudov 3-4 gün bundan qabaq, bəlkə də ola bilər 5 gün bundan qabaq sənədləri itirmişəm. Vəsiqədir, şəxsiyyət vəsiqəsi, sürücülük vəsiqəsi, maşının texnik pasportu, texnik pasportu, etibarnamə. Harbisa 3-4 gün bundan qabaq evdaş deyirlərdim ki, yoxumdur, təxminən 5 gün olar. Yəni, çox xahiş edirəm, tapan varsa bunu, yəqin ki, heç kimə lazımdır, yaxşı insanlarımızdan inanıram ki, tapan bunu çatdıracaq. Sizin necə itirdiyiniz və ya tapdığınız sənədlər, əşyalar var? O zaman 9246 nömrəsinə qısa mesaj yazaraq bizimlə bölüşə bilərsiniz. Biz axtaran taparı olaraq Etap Az saytı, eləcə də Xaliq Faiqoğlu MMC-nin vasitəsilə daha operativ çalışırıq. Və bizim ikinci qonaqlarımız da artıq hazırdır. Dəvət etmək istəyirik. Fira, bilirsən ki, çox maraqlı bir layihədir. Sıfırdan SEO-ya. Layihəsinin rəhbəri Ənvər Məmmədli. İnformasiya və texnologiya menedjeri Kəmran Teymurov. Və marketing menedjeri İsa Zeynal. Xoş gəlib, səfa gətirmişsiniz, dəyərli dostlarımız. Danışın görək, bu layihə necə yarandı, məqsədi nə idi? Birdən-birə, bax, ortaya qoydunuz, sıfırdan SEO-ya. İlk öncə, əvvəlki layihəmizdən başlamaq istərdim. Çünki birbaşa həmin layihə ilə bağlıdır. Fevral ayında, yəni bir neçə ay bundan əvvəl, bizdə TEDx konferansını keçirmişdik. Və TEDx konferansında mövzu sıfır məhdudiyyət idi. SEO-nun mənası ingilisində Chief Executive Officer deməkdir, yəni baş icraçı direktor və biz də, yəni... Yəni sıfırdan baş icraçı direktora qədər gedəcək yol. Yəni, belə deyil. İndi nə etdiniz? Məqsəd necə oldu? Yəni bunu qurdunuz. Layihəni həyata keçirtmək necə? Layihəni həyata keçirdi, artıq həmin forum baş tutdu. Və bizdə 6 speaker, yəni müəyyənləşmiş bir mövzu ətrafında çıxış etdilər. Bunlardan Fərid İsmailzadə, Elşən Rəhimov, Nicar Köçərli,
İsa Qasımov və Zaur Dərəbzadə, bir də Tural Yusifov idi. Və hər biri müəyyənləşmiş bir mövzu ətrafında çıxış edirdilər. Hansı ki mövzu take a risk olacaqdı. Mən bilirəm ki, sizin lozunqunuzda, ümumiyyətcə belə deyiminizdə gənclərdə girişimçilik ruhunu artırmaq. Girişimçilik. Girişimçilik, bax dilim də döndü. O nə deməkdir? Girişimcilik Azərbaycan türkçəsində yoxdur, Türkiyə türkçəsindədir. Bizim dildən tərcüməsi qarşılığı kimi sahibkarlıq verilir. Amma düşünürəm ki, sahibkarlıq bir ifadəni tam açmır. Çünki bunu izah etməyə çalışsaq, məsələn, sahibkarlıqla girişimcilik haqqında belə bir fərq qoya bilərik. Girişimcilik xarakter növüdür, məsələn, girişimci xarakterdir. Sahibkarlıq isə fəaliyyət növüdür. Çünki yəni girişimci birinin şirkəti olmaya bilər. Amma girişimci, məsələn, siz girişimci xarakterdəsinizsə, siz bunu hər ortamda bildirəcəksiniz, yəni siz sezdirəcəksiniz. Girişimci xarakteriniz olur, daim yenilik uğrunda çalışmağa çalışır. Yəni Həmit kimi. Bizim Həmit kimi. Aha, yəni nəsə öz məsələn müəyyən xarakterinə seçilir, daim irəli getmək və komandadan həmən fərqlənir ki, bu adam yəni idarə etmək, yeni ideyalarla. Onda liderlik xüsusiyyəti ilə bir bağlı yaxındır da. Demək olar ki, tam liderlik xüsusiyyəti və fərqlilik yaratma, nəsə etmə. Məsələn, bayaq da öncə qeyd etdim. Yəni lider idarə edir, amma girişimci isə özünü göstərir. Girişimci həm özünü göstərir, fərqlənir və ən xüsusilə də məsələn bir dəyər yaratmağa çalışır. Kimin sözü varsa rahatlıq girişimci olub sözünü də ithaf edə bilər, yəni sözünü də çatdıra bilər. Və necə ki bizim sözün var rubrikamız, elə deyilmi Əhməd? Bəli, bəli, biz gedirik deyirik ki, sənin sözün var və ya kimsə gəlir ki, mənim sözüm var. Bəli, sözünüz varsa, kiməsə nəyisə bəyan etmək istəyirsinizsə, bizim Instagram səhifəmizdən bizi izləyin, biləsiniz ki, harda necə öz sözünüzü deyə bilərsiniz. Hal-hazırda isə sözün var, izləyirik. Deyin. Hazırıq. Sözüm var rubrikası Dəniz kənarı Milli Parkda. Görək, bax bu otağa sakinlər girib hansı etiraflar edəcək və hansı ürəyinə keçən sözləri bizim kameralarımıza deyəcək. Mənim özümə də maraqlıdır. İzləyək. Müəllim. Üç, iki, bir, motor. Bəs burada, bəs burada. Həyəcanlandın biraz. Bəs yoxsa... Çox görək, çox. Yaxşı oldu, pis. Gəl buradan baxaq da. İki üstə... 2 vur 2. 2 vur 2. Belə işlə də öz dənin təşəkkürümü bildirmək istəyirəm. Bir də onu demək istəyirəm ki, kameranı iş görəndə insanda həyəcan olur. Həyəcan oldu, sonra danışmağa başladığında həyəcan hamısı getdi. Çalış bundan sonra həyəcanlanmayasan. Mən etiraf etmək istəyirəm ki, burada hər nə qədər də inanmasan, atamı çox sevdiyimi düşünsən də səni daha çox sevirəm, ana. Bir şey başa düşdünüz? Mənim anamın ad günüdür. Mamıçka, səni təbrik edirəm. Yaxşı ki varsan, yaxşı ki mənim anamsan. Dünyaya ikinci dəfə gəlsəydim, yenə də istərdim ki anam sən olasan. Təbrik edirik! Utanma, sən də keç içəri. Çox? Necə? Ayda. Alınmadı qaqaş, sağ ol. Sən öləsən bu lafı. Hə, deyəsən bu yaxında toydu. Orxan, Vəsilə, xoşbəxt olun. Gələn ay artıq toyunuzdur. Mama səni çox sevirəm, İnci səni çox sevirəm. Bəli, anaya sevgi təkrar, təkrar, hətta bir də təkrar demək lazımdır. İtiraf edirəm ki, atamı, anamı çox istəyirəm. Kimi gözləyirsən? Avtobusu? Buradan keçməyəcək.
Sözüm Var otağında çox maraqlı etiraflar oldu. Növbəti Sözüm Var otağı şəhərin hansı tərəfində olacaq? İnan ki, özüm də bilmirəm. Ona görə də gözünüz 2x2-də olsun. Təşəkkür edirik Badi Kübə ansamblinə və əlbəttə ki, bədii rəhbər Eldar İbadovam. Hər üçünüzə sualım var. Sıfırdan başlayan bir insan üçün risk nə dərəcədə önəmlidir? İstəyirəm elə bizim bayaqda olsan dostumuz danışsın. Sən də səsini ver, eşidək. Sıfırdan başlayırsan, risk nə qədər sənin üçün önəmlidir? Bax, bir gənc olaraq. Mən bir tələbəyəm və mənim üçün ən böyük risk ola bilər ki, maliyyə dəstəyi. Çünki hər hansı bir fikirlərimiz əlbəttə var gələcək üçün. Öz işimizi qurmaq üçün bir fikirlərimiz var, amma bu işi həyata keçirmək üçün bizə əsasən maliyyə dəstəyi, təşkilatı dəstəyə ehtiyacımız olur. Məsələn, bizim spikerlərdən biri Fərd İsmailzadə. Fərd bəy çox forumda bildirdiyi kimi çox böyük məbləğdə kredit götürmüşdü öz işini qurmaq üçün. Düşünürəm ki, mənim üçün çox böyük risklərdən biri olardı bu. Çünki əgər amma bir söz deyim, indi əlavə olaraq bu ilin 2017-nin yanvar ayından etibarən cənab prezident dövlət məşğulluq mərkəzlərinin hesabına böyük miqdarda pul vəsaiti keçirtdi ki, bu özəl sahibkarlar, gənclər hətta belə öz işini açmaq istəyirlərsə, rahatlıqla yaşadığı rayonun, bölgənin məşğulluq mərkəzlərinə yaxınlaşaraq işini təqdim edir, layihəsini təqdim edir və dövlət ona kredit vermir. Dövlət ona onun ehtiyacı olan bütün tələbatlarını tam təmənnasız ödəyir. Geri qayıtmamaq şərti ilə. Amma bir şərt var. Şərt nədən ibarətdir? Həmin gənc o aldığı vəsaitin hesabına bir il müddətində o işi davamlı olaraq saxlamalıdır. Əgər saxlaya bilmirsə, əlbəttə bütün mal yenidən dövlətə müsadirə olunur. Yox, saxlaya bilirsə, hər şey sənindir bu il işdə və bir ilin üzərinə sıfır da əlavə elə 10 il elə. Yəni, dövlət bu şəraiti artıq yaradı. Sizin spiker, sizin spikerlərin vaxtı ikən gəncliyimiz dövründə bizim bu şəraitimiz yox idi. Siz gənclərə dövlət bütün bu şəraiti yaradır. Bundan başqa bir çox gənclər fondu var. Gənclər fondu olsun, istər rabitə və texnologiya Nazirlərinin xüsusi fondu olsun ki, bütün bir çox işçilərimizə bilik fondu olsun ki, hansı qrantlar verir. Bu qrantları əldə etmək üçün sadəcə olaraq layihəni təqdim etmək və əlbəttə təqdim edən zaman özünün çıxışı önəmlidir. Sən özünü necə təqdim edəcəksən, sən özünü düzgün təqdim edəcəksənsə, dövlət sənə həmişəlini uzadacaq. Yox, gedib buradan təqdim edərək əsəcəksənsə, ispikli bildirə bilməyəcəksənsə, aman Allah, mən bəzən özümü düşünürəm ki, mən bu insana niyə pul verməliyəm və yaxud da ki, bu insanın üzərinə niyə müəyyən qədər bir pul vəsaiti qoymalıyam, bu nə edəcək? Mən ümidvaram ki, hər biriniz öz layihələrinizi doğruldursunuz. İnşallah ki, siz artıq sıfırda deyilsiniz. Sıfırdan SEO-ya qədər getmişsiniz. SEO-ya qədər hər birinizi görmək istəyirik, SEO-ya qədər gedəcəksiniz. Və bir daha tamaşaçılarımıza xatırladırıq ki, bugün bizim studiyamızın istedadlı gənc qonaqları var idi. Onlar sıfırdan SEO layihəsinin rəhbəri Ənvər Məmmədliyim. Və eyni zamanda informasiya və texnologiya meneceri Kamran Teymurov. Və marketing meneceri İsa Zeynalı idi. Təşəkkür edirik gənclər. Əlbəttə ki. Bizim dəyərli dostlarımıza da təşəkkürümüz olmalıdır. Ona görə dəyərli dostlarımıza təşəkkürümüzü bildirək, sonra birlikdəyik. Bizim dəyərli dostumuz Təkbis sizin üçün çalışır. Deyəcəksiniz ki, Təkbis kimdir, nə edir? O zaman böyük bir sevgilə deyəcəm ki, Təkbis sizin evinizin rahatlığını, təmizliyini və xüsusilə də evladlarınızın rahatlığı üçün nə var, onu düşünür. Nə edir? Həmiddə gəlsin. Təkbis xalça və divan yuma şirkəti sizin evinizin təmizliyinin qeydinə qalır. Bəli, eviniz antibakterial olmalıdır. Xalçalar gəlir, çırpılır, ən son texnologiyalı yuyulur, parfümlənir, evinizdə qoxular yayılır, gözəl qoxular. Hətta sizin divan kreslolarınızı belə evinizdən kənara götürmədən elə evinizdə tam gözəl bir şəkildə yuyulur, təmizlənir, gözünüzün önündə elə sizə də təhvil verilir. Həmçində şəhid ailələrinə pulsuz xidmət göstərilir Fira. Odur ki, xalçanız varsa bunu digər xalça yuma şirkətlərinə yox, Təkbizə etibar edin. Etibar edin ki, sizin sevginiz qədər sizi dəyər verən Təkbiz sizin üçün çalışsın. Deyirəm ki, əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demin, biz sizin bütün yüklərinizi daşıyacağıq, evinizdə təmizlik işləri aparacağıq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacağıq, fəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, fir orada sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək, bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə?
Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda navigasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 1920 böyük bir ilkə imza atdı. O, reklama ehtiyacı yoxdur. O, sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. Hələ bu harasıdır. Bizim 1920-də təmizlik xidməti də var ki, evlərinizi və ofislərinizin təmizliyini 1920-yə etibar edə bilərsiniz ki, biz hər yanı pırıl-pırıl tərtəmiz edirik. 1920 bu nömrəni əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli, necə deyirlər, yük sizdən, daşınması bizdən. Gecəmizin tək ulduzu ulduz 91-11-dir, artıq mənim həyat tərzimdir. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə, bax, indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Əgər siz də evinizi özəl dekorla bəzəmək, hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Hələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə bir az bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşısında bir az lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. İndi isə deyirəm, artıq vaxtımız gəlib çatdı sağollaşmağa. Sağollaşırıqsa bu, deməkdir ki, sonda bizim sözü dəyərli musiqicimiz, ifaçımız, dəyərli dostumuz Əkbərə verəcək. Nə düşünsə, Əkbərin xoşu gəldi belişinə, yoxsa yox? Məncə çox bəyəndi və gecə-gecə o cür mahnılar, bugün uğurdan danışdıq, uğura gedən yoldan Əkbər də təbii ki, artıq uğurlu bir ifaçıdır və o da bütün bu yolları bilir. O da ağır keçmi keçdiyi yollardan keçir. Hər birimiz bu söhbətlərdən, bu musiqilərdən zövq aldıq. Əkbər, sənə də bir daha təşəkkürümüzü bildiririk. Çox sağ ol. Gözəllər, gözəli. Təşəkkür edirəm, Əkbər. Çox sağ olun ki, dəvət eləmişsiniz. Və sonunda istərdim gözəl bir mahnı ifa edeyim. Gecəyə uyğun bir mahnı gəlsin. Darıktım, darıkıram, yine sen.
19-20 yükdaşma xidməti, tək biz xalça və divan yuma, Nuraiza Collection və 9111 ekonom taksi təqdim etdi.